Prezident İlham Əliyevin fərmanı ilə yaradılan Sumqayıt Kimya Sənaye Parkı Azərbaycanda ilk, Cənubi Qafqazda isə ən böyük sənaye parkıdır. Sumqayıt Kimya Sənaye Parkında yaradılan müəssisələrdən biri də Universal Qablaşdırma Sənayesi kompleksidir. Bu kompleks 100% yerli sərmayə hesabına ərsəyə gəlib. Bu kompleksi digərlərindən fərqləndirən əsas xüsusiyyət isə burada ölkədə ilk dəfə olaraq 5 qatlı kardondan istifadə etməklə karton qabların ərsəyə gətirilməsidir. Digər bir özəlliyi isə fayların istehsalı ilə bağlıdır. Hesablamalar göstərir ki, karton istehsalında Azərbaycan bu müəssisənin fəaliyyətə başlamasından sonra daxili tələbatın 30%-ni, fayl istehsalında isə 100%-ni ödəyə biləcək. 4 milyon 800 min manata başa gəlib. İlə 30 milyon kvadrat metr karton istehsalıdır və o kartondan da qablaşdırma məhsulları düzəlir. Bir də 25 milyon ədəd fayl düzələcək. Bu dəqiqə 50 nəfər çalışır. Nəzərdə tutmuşuq ki, üst növbəli iş rejimində keçəndə 65-ə çatdıraq işçilərin sayını. Sumqayıt Kimya Sənaye Parkının rezidentlərindən biri də Novus Plastika məhdud məsuliyyətli cəmiyyətidir. Müəssisədə iki növ məhsulun, polietilen borular üçün qara karbon konsentrat qatqısının və sənaye sahəsində qablaşdırmada istifadə edilən polietilen örtüklərinin istehsalı həyata keçirilir. Hazırda dayandığımız bu ərazi Sumqayıt Kimya Sənaye Parkının nəzdində yaradılan Novus Plastika Məhdud Məsuliyyətli Cəmiyyətdir. 3,5 hektar ərazidə yaradılan bu məhsənin xüsusiyyəti ondan ibarətdir ki, burada istehsal olunan məhsullar Azərbaycanın ixrac qabiliyyətinin artırılmasına hesablanıb. Belə ki, müəssisədə istehsal olunacaq məhsulların 40% yerli, 60% isə xarici bazarlar üçün nəzərdə tutulub. Sumqayıt Kimya Sənaye Parkının rezidentləri arasında Çin şirkəti də var. 20 hektardan çox ərazidə Çinin qabaqcıl texnologiyalarının tətbiqi ilə yüksək keyfiyyətli müxtəlif ölçülərdə keramik pletələrin istehsalını həyata keçiririk. 100% Çin kapitallı müəssisə üçün investisiya dəyəri 40 milyon ABŞ dolları, işçi sayı 400 nəfər nəzərdə tutulsa da, hazırda müəssisəyə 50 milyon ABŞ dolları məbləğində investisiya yatırılıb və 484 nəfər işlə təmin olunub. Bu işçilərin 400 nəfəri yerli vətəndaşlardır. Müəssisə Azərbaycanın istehsal gücü və işçi sayına görə ən böyük keramik plitələr istehsal edən zavodudur. Bu zavodun ixrac potensialı da olduqca yüksək qiymətləndirilir. İlkin mərhələdə bu zavodun məhsulları Rusiya, Gürcüstan, Qazaxıstan və Özbəkistana ixrac olunacaq. İndiyədək Sumqayıt Kimya Sənaye Parkının rezidentləri tərəfindən ümumilikdə 9,5 milyard manatlıq məhsul satışı həyata keçirilib ki, onun da təqribən 35%-i ixracın payına düşür. Sənaye Parkında bu ilin 9 ayında 2,1 milyard manatlıq məhsul istehsal edilib. Məhsulun 674,4 milyon manatlıq hissəsi ixrac olunub. Klasterləşmə davam edir, sənayeləşmə prosesi davam edir. Və ən önəmlisi ondan ibarətdir ki, yeni iş yerləri yaradılır. Hal-hazırda 6600 iş yeri mövcuddur Sumqayıt Kimya Sənaye Parkında və yeni müəssisələrin açılışı əlavə iş yerlərinin açılılması deməkdir. Sənaye Parkında istehsal olunan məhsullar dünyanın 30-dan çox ölkəsinə, o cümlədən Türkiyə, Rusiya, Çin, İtaliya, Braziliya, Yaponiya və Amerika Birləşmiş Ştatlarına ixrac olunur. Rövşən Əliyev, Nuran Ələkbərli, Elnur Orucov, ASTV Xəbər.